Bugündən balqabaq aşı bişirmək istəyirəm. Ona çox yerdə burana da deyirlər. Bizdə balqabaq deyirlər. Çox gözəl aşı olur, dadlı olur. Elə çərdəyini də yığıb götürüb. Yox, hazırlayası yan uşaqlar yesin. Çox qurdasa da dərmandı qəşək. Belə qazıyırıq. Bax, bu nəvəmdə həmişə mənə kömək əlin uzadı. Sağ olsun. Bir dənədir, bir dənə. Çöpə-çöpə qazıyıb belə götürəm. Hazırladım əzizlərim. İndi bunu bir dənə qazana tökürəm. Qazda qəşəng isidir. Biraz suyunu sıxasıyım. Qabağımı isitdim qəşəng. Ona lazımdır. Qozu əzmişəm. Maşından keçirmişəm, hazırlamışam. Biraz pesuq təkəsiyəm, biraz duz, biraz da şabal. İndi bunu sıxım. Şabal tökürəm. Əzilmiş qoz tökürəm. Biraz pesuq tökürəm. Bir dərə də duz tökürəm. Bir damcı da duz tökürəm ki, çox duzlu olmasın da. Bu şirin aşdı, şirinlə yeyilir. Qarışdırıb hazırlayıb qoyuram. Suyum qaynasın. Aşını da pişirəndə inşallah. Bir stəkanda düyü pişəndə pişmiş, azca pörtlənmiş düyü tökəsiyəm. Hazırdır artıq. Bismillahirrahmanirrahim. Xeyirli qismət olsun. Kif köklüyündən yiyirsin. Ölülərimizin xeyriyyəti olsun, şəhidlərimizin xeyriyyəti olsun. Bismillahirrahmanirrahim. İndi bunun düyüsünü götürürəm. Qabağın üstünə tökürəm. Acı qırtdımından sonra suyu gətirib tökürəm. Yaxşı qarışdırıram. Yəni düyü tökürlər ki, qəşəng olsun.
Uyduduk dibine taş bayrağı. Aşının hazır olduğunu aşım hazırdı. Belə gözəl bir aş alındı. Ona boranalı aş deyirlər.